Salam Mehman, hər vaxtın xeyir. Şəhidlər Xiyabanındayıq. Bugün və 10 noyabr bəyanatının bir şərti də yerdə yetirildi və ölkə başçısı rəsmi olaraq bir az əvvəl xalqa müraciətində Ağdamın azad edilməsi xəbərini verdi. Mən bu münasibətlə bütün Azərbaycan xalqını, xüsusən də Ağdamlıları ürəkdən təbrik edirəm. Və xalqa müraciət edəcəyini prezident eşidən kimi bütün xalq demək olar ki, artıq şəhərə, küçələrə axışdı və Şəhidlər Xiyabanında məşəlin önündə belə bir mənzərə yarandı. Bu hələ şəhərdə olan mənzərənin bir qismidir və xalq yenə də öz qələbə sevincini birlikdə keçirmək, qeyd etmək niyyətindədir. Gördüyünüz kimi Şəhidlər Xiyabanında insanlar gəliblər, şəhidlərin ruhunu şad olması baxımından ziyarət edirlər və məşəl önünə toplaşıblar. Mən onu deyərdim ki, demək olar ki, qələbə xəbərlərinin hamısında şəhərdə olmuşuq. Bizim xalq tək bir kəndin işğaldan azad olunması xəbərini belə çox böyük qələbə sevinci ilə qarşılayır. Elə gəldiyimiz zaman gördürük ki, şəhərdə qışqıran kim, bir-birinə zəng edib təbrik edən kim, ağlayan kim. Ağdamlılar bugün daha çox xoşbəxtdirlər. Çünki bugün Ağdam bizimdir, Qarabağ bizimdir. Gördüyünüz kimi elə Qarabağ deyə də əhali qışqırır, vətəndaşlar qışqırır. Və mən bir daha bütün Azərbaycan xalqını təbrik edirəm. Şəhərdə real vəziyyəti diqqətinizə çatdırmağa davam edəcəyi demək istəyirəm və sonda isə eşq olsun Azərbaycan ordusuna. Mehman, buyur, söz sizdədir.